Şamaxıda 20 yanvar faciəsinin 30-cu il dönümü ilə əlaqədar tədbir keçirilib. Tədbirdə rayon rəhbərliyi, Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasının prorektoru və müəllimləri, rayon ziyalıları və şəhid ailələri iştirak ediblər. Tədbirdən əvvəl yazıcı publisist Rafiq Səməndərin 20 yanvar faciəsi qurbanlarına həsr olunmuş, təkrar nəşr edilən şəhidlər kitabı oxuculara təqdim olunub. Məktəblərin çəkdiyi rəsimlərə baxılıb. Ardınca keçirilən tədbirdə çıxış edənlər ölkəmizin suverenliyi və azadlığı uğrunda şəhid olan qəhrəmanların əziz xatirəsinin əbədi yaşayacağını bildiriblər. Bu hərbi təcavüzün insanlığa qarşı törədilmiş ən ağır cinayətlərdən biri olduğu diqqətə çatdırılıb. Azərbaycan tarixinin qanlı səhifəsi olan 20 yanvar hadisələri barədə əsil həqiqətlərin beynəlxalq ictimaiyyətə geniş çatdırılması, şəhid ailələri və əlillərin sosial müdafiəsinin gücləndirilməsi istiqamətində atılan mühüm addımlardan danışılıb.